Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla her birimizi hoş gördük, aziz ve değerli Müslümanlar. Bu günleri Hazreti Aleyhisselam'dan bir rivayeti sizlere çatdırmak istəyirəm. Söyüş söymək haqqında, ümumiyyətlə birini təhqir eləmək haqqındadır bu rivayetimiz. Bir gün bir nəfər gəldi, Hazreti Aleyhisselam'ı təhqir elədi, söyüş söydü. Hazreti Ali'nin qulağımı Qəmbər istədi ki, ona qarşılıq versin. Hazreti Aleyhisselam Qəmbərə xitabən buyurdu ki, sakit ol Qəmbər. Səni söyəni xar və rüsvay halda qoy ki, rəhman olan Allahı razı, şeytanı isə narazı edərək düşməninə cəza vermiş olasan. Toxumu yaran və məxluqatı yaradan Allaha and olsun ki, mömin öz Rəbbini dözümlülük və güzəşt etmək kimi başqa bir şeylə razı etmədi. Sakitlik kimi bir silah yoxdur ki, şeytanı qəzəbləndirsin. Yəni, elə bir silah yoxdur ki, sakitlik qədər şeytanı qəzəbləndirmiş olsun. Və axmağa onun müqabilində susmaq kimi heç bir cavab ola bilməz. Yəni, bəzən axmaq insanlar ki, birini sövür, birini təhqir eləyir, birinin haqqını tapdalayır. Bəzən, hər yerdə yoxa, bəzən səndən tələb olunan şey budur ki, onu Allaha həvalə eləyəsən. Yəni, onun müqabilində, dediklərinin müqabilində ona eytina eləməyəsən. Şeytanın səndən gözlədiyi budur ki, sən onun müqabilində ona, onun sənə dediyi qədər, ən azından onu sənə etdiyi təhqir qədər təhqir eləyəsən, onun cəzasını verəsən və ortalığı qarışdırasan. Amma Allah Taala öz bəndəsindən gözlədiyi nədir? Dözümlülük və səbir nümayiş etdirsin. Əgər bir insan ki, dözümlülük və səbri nümayiş etdirdi, səbirli oldu, Allahın razılığını əldə eləmiş oldu. Elə Həzrət Əleyhissalamın bu hədisindən, bu rivayətdən çıxardığımız nəticə budur ki, Həzrət Əleyhissalam bəzən axmaqları öz halına buraxırdı. Onlara susmaqla, onların etdiyi əməllərə eytina eləməməklə onların cəzasını verirdi. Həm o axmaqları, həm o axmaqlardan olan şeytanları rüsvay eləyirdi, zəlil və xar eləyirdi. Dəyərli dostlar, çalışaqın bəzən həyatda bəzi xoşa gəlməz hadisələr ki var, onlara dözümlülüyümüz, səbrimiz olsun. Allaha xatir səbr eləyin. Allaha xatir çalışaqın ki, bəzən hövsələsizlik eləyib, istəmədiyimiz şeyləri həyata keçirməyin. Bütün şərrin hamısı toplanıbdır bir otaqda, onu istəsən, açasan, açarını əlinə götürüb, o qapını açıb onları xaric eləyəsən, onların hamısı qəzəbin altında gizlənir. O şər toplanmış otağın açarı sənin qəzəbindir. Qəzəblə o qapını açıb bütün şər xətanı və Allahın xoşuna gəlməyən xüsusiyyətləri o otaqdan xaric eləyərsən. Amma istəyirsən ki, bütün gözəllik dolu bir otağa, bir hücrəyə daxil olasan, onu açıb içəri daxil olmaq istəyirsənsə, səbirdən istifadə eləməlisən. Səbir Allahın bəndəsi üçün əta elədiyi ən böyük neymət və ən dəyərli lütfdür. Allah təbarik və teala bizləri səbirli bəndələrindən qərar versin. Necə ki, Allah teala Qur'an-ı Kerimdə səbir barəsində buyurur ki, اِنَّ اللّٰهَ مَعَ السَّابِرِينَ Yəni, buyurur ki, Allah teala səbir edənlərlədir. Səbr edənlərin yanındadır, səbr edənlərdən razıdır Allah Taala. Allah Taala inşallah qəzəbləndiyimiz vaxtı qəzəbimizi cılovlayıb Allahı yadımıza salaraq səbirli olan bəndələrindən eləsin hər birimizi və Quran və Əhl-i Beytin yolunda sabit qədəm eləsin, bizləri bir-birimizdən uzaq salmasın inşallah. Və salamu aleykum və rahmetullah və barakatuhu.